Bu gün ölkəmizdə təhsil göstəricilərinin aşağı olması, xüsusilə də şagirdlərin rekruter xidmətindən kütləvi istifadə etməsi, yəni demək olar ki, ibtidai sinifdən başlayaraq, xüsusilə də yuxarı siniflərdə az qala bütün şagirdlərin müəllim yanına getmək kimi adlandırdığımız rekruter xidmətindən, kölgə təhsilindən istifadə etməsinin əsas səbəbini bir çox hallarda məktəblərdə, siniflərdə şagird sıxlığı ilə izah edirlər. Mən istərdim ki, bu məsələyə bu gün aydınlıq gətirəm və gəlin peşəkar yanaşaq məsələyə. Bir çox hallarda biz iddialar irəli sürürük, amma bu iddiaların, bu söylədiyimiz fikirlərin nə dərəcədə haqlı olduğunu heç düşünmürük və tənqid edirik müəllimi, cəmiyyəti və yaxud da ki, nazirliyi. Gəlin görək, bəs dünya statistikasında və PISA qiymətləndirmə mexanizmində bu məsələyə necə yanaşılır? Mən bu məsələyə keçməmişdən öncə istərdim ki, sizə bir kiçik nümunə gətirim. Heç kimə sirr deyil ki, ölkəmizdə bir çox məktəblərdə, xüsusilə də Bakı məktəblərində şagird sıxlığı qeydə alınır. Amma gəlin etiraf edək ki, rayon məktəblərində, xüsusilə də yuxarı siniflərdə, nəinki rayon, hətta Bakı məktəblərində belə yuxarı siniflərdə şagird sıxlığı o qədər də çox deyil. Yəni, şagirdlər bu və ya digər yollarla məktəbdən yayma halları var və yuxarı siniflərdə şagird sıxlığı o qədər də nəzərə çarpan deyil. Və rayon məktəblərində isə şagird sayı az olduğu üçün yuxarı siniflərdə bəzi məktəblərdə 10-15 və bəzi hallarda bundan da aşağı şagird sıxlığı qeydə alınır. Bəs gəlin görək, o zaman həmin az sayılı məktəblərin nəticələri yüksəkdirmi? Xeyr, təəssüflər olsun, yüksəkdir. Deməli, o zaman belə nəticəyə gəlmək olar ki, heç də şagird sıxlığının aşağı və yaxud da ki, yuxarı olması bu problemin əsas səbəbi deyil. Bəs dünyada necədir? Mən sizə PISA qiymətləndirmə nəticələrinə əsasən PISA-da bilirsiniz ki, ölkələrin təhsil sistemlərini müqayisə etmək üçün istifadə olunan bir beynəlxalq qiymətləndirmə mexanizmidir. Hansı ki, son PISA nəticələrinə əsasən, deməli, mən ölkələrin sizlərə ölkələrdə həmin PISA qiymətləndirməsində yuxarı səviyyədə olan təhsil sisteminə malik ölkələrin məktəblərində şagird sıxlığı haqqında danışmaq istərdim. Finlandiya, heç kimə sirr deyil ki, Finlandiya dünyada ən yaxşı təhsil sisteminə malik olan ölkələrdən biridir. Orta sinif sıxlığı təxminən 20-25 şagirddir. Aha, Finlandiyada demək ki, şagird sıxlığının az olması təhsilin keyfiyyəti ilə şagird sıxlığının az olması arasında düz mütənasiblik var. Deməli, Estoniyada mən qeyd etmək istərdim ki, Şərqi Avropada son illər nəinki Şərqi Avropada, eləcə də dünyada ən yaxşı təhsil sisteminə malik olan ölkələrdən birinə çevrilmişdir. Estoniyada da şagird sıxlığı təxminən 22-25 nəfər arasıdır və Avropada ən yüksək göstəricilərdən birinə malikdir. Xüsusiyyətlər də nədir? Texnologiya inteqrasiyası ilə siniflərin sıxlığını balanslaşdırır. Bəs gəlin görək digər ölkələrdə. İndi keçək Asiya ölkələrinin, uzaq şərq ölkələrinin. Yaponiyada orta sinif sıxlığı 30-35 şagirddir. Düşünün ki, Azərbaycanda 35-40-dır, Yaponiyada da 30-35-dir. Singapurda dünyanın son statistik nəticələrinə əsasən, son PISA göstəricilərinə əsasən, deməli, Singapur ən yaxşı təhsil səviyyəsinə malik ölkə seçilmişdir. Deməli, Singapurda şagird sıxlığı 30-40 nəfər arasıdır. Hətta Azərbaycandan daha yüksəkdir. Bəs belə olan halda, digər bir ölkə, Cənubi Koreya, 30-35 nəfər sıxlığa malikdir və Cənubi Koreyanın təhsil göstəriciləri heç kimə sirr deyil. Bugün az qalır evimizdə işlətdiyimiz bütün mobil telefondan tutmuş, digər məişət əşyaları, həmçinin avtomobillər hamısı Cənubi Koreya istehsalıdır. Bu deməyə əsas verir ki, Cənubi Koreyada təhsilin, texnologiyanın, elmin inkişafı ən yüksək səviyyədədir. Və bu ölkədə orta şagird sıxlığı siniflərdə 30-35 nəfər civarındadır. Bəs belə olan halda necə olur ki, onlarda 30-35 nəfər şagird sıxlığı ilə təhsilin yüksək səviyyədə inkişafına nail ola bilirlər, amma Azərbaycanda bu mümkün deyil. Bayaq qeyd etdiyim kimi, hətta bəzi məktəblərdə heç 15 nəfər yuxarı siniflərdə şagird yoxdur. Bunun da səbəblərini əvvəlki videolarda qeyd etdiyim kimi, ölkəmizdə əsas problem Dövlət İmtahan Mərkəzinin tələbləri ilə məktəbdə öyrətdiklərimiz arasında balansın olmamasıdır. Yəni, bunlar arasında müxtəlifliyin olmasından irəli gəlir. Yəni, biz məktəblərimizdə, siniflərimizdə 45 dəqiqə ərzində şagirdlərimizə dinin tələblərinə uyğun dərs keçə bilmirik. Və bununla bağlı mənim təklifim ondan ibarətdir ki, siniflərimizdə mütləq şəkildə. Əgər bizim məqsədimiz dinin tələblərinə uyğun bir təhsil sistemi qurmaqdır, hansı ki, bugün bütün cəmiyyətimiz ona fokuslanmışdır. Az qala hər bir valideyn din imtahanlarında yüksək nəticə göstərsin deyə övladlarını hazırlıq kurslarına, repetitor yanına göndərir. Yəni, bütün cəmiyyətdə qiymətləndirmə meyarı olaraq dinin balları əsas götürülür. Əgər DİM-ə görə çalışırıqsa, gəlin o zaman məktəblərimizdəki təhsil sistemi də DİM-ə uyğunlaşdıraq. Məktəblərimizdə siniflər, qruplar üzrə olsun və o zaman 30, çünki
Gəlin etiraf edək ki, hazırlıq qruplarımızda bəzi müəllimlərimizin 30-35 nəfər hazırlıq qrupunda şagird var. Bəs necə olur ki, həmin qruplarda şagird yüksək nəticə göstərə bilir, sinifdə 30-35 nəfər olanda yüksək nəticə göstərə bilmir? Sadə izahı var, çünki şagirdlər ora həmin öz ixtisaslarını öyrənmək üçün gedirlər. Öz ixtisas qruplarında olan fənləri öyrənmək üçün gedirlər. Amma məktəbdə təəssüflər olsun ki, bütün fənlər tədris olunur və belə olan halda da tədrisin keyfiyyəti aşağı düşür. Təklif edirəm ki, 9-cu sinifdən yuxarı 10-11-ci siniflərdə təmayül siniflər olsun. 1, 2, 3 və 4-cü qruplar, hətta 5-ci qrup üzrə şagirdlər qruplara bölünsün və hər kəs öz hazırlaşdığı qrup üzrə fənləri həftədə bir dəfə, iki dəfə normalda olduğu kimi deyil, yəni həftədə iki dəfə deyil, 4 dəfə keçsin, 5 dəfə keçsin, amma ən azından öz hazırlaşdığı qrup üzrə dərslər keçirsin. Belə olan halda kölgə təhsilində qarşısı alınacaq və şagirdlər də məmnun olacaq, müəllimlər də məmnun olacaq və təbii ki, bütün bunların fonunda müəllimlərin əmək haqqının qaldırılması da əsas belə deyim, istiqamətlərdəndir ki, müəllimin əmək haqqını qaldırmasaq, bütün bu atdığımız addımlar faydasız olacaqdır.